yapılmaz. Meksikada boru kəmərinin partlaması nəticəsində ölənlərin sayı artıb. Bu barədə Hidalgo ştatının hakimiyyət orqanları məlumat yayıb. Xəbərdə bildirilir ki, partlayış nəticəsində ölənlərin sayı 96 nəfərə çatıb. Məlumata görə, hadisə zamanı xəsarət alan 48 nəfər hələ də xəstəxanadadır. Onlardan ikisi ABŞ vətəndaşıdır. Partlayış və güclü yanğın yanvarın 18-də boru kəmərinin Tlalu Eliplana rayonu ərazisindən keçən hissəsində yerli sakinlər tərəfindən qanunsuz olaraq deşilən vaxt baş verib. Hadisə zamanı ərazidə 350 yerli sakin olub. Daha əvvəl hadisə zamanı 91 nəfərin həlak olduğu bildirilirdi. Cabir Məmmədov, Səs TV.